Dövrünə görə dünyanın ən böyük gəmisinin batma səbəbi Titanik gəmisi. Biz hamımız məşhur Titanik gəmisinin, onun filmini, Leonardo DiCaprio'nu, romantik səhnələrini və hətta musiqisini çox yaxşı bilirik. Bəs siz Titanik gəmisinin batma səbəbini bilirsiniz? Gəlin məsələyə aydınlıq gətirək. Bir çox mühəndis Titanik haqqında deyirdi. Bu gəmi bütün şərtlərə tabe gətirmək üçün hazırlanmışdır. Hətta onu Allah belə batıra bilməz. Bunu sizlər üçün araşdırdıq. İlk öncə onu qeyd etməliyik ki, Titanik dövrünün ən qabaqcıl texnikası olan arakəsmələr texnologiyasından istifadə edən ilk gəmidir. Bu nə deməkdir? Dərhal izah edək. Gəminin göyərtəsinin altında gəmi hələ istehsalatda olarkən öndən arxaya qədər hissə-hissə su keçirməyən arakəsmələr yerləşdirilir. Mümkün qəza zamanı gəminin hər hansı bir yerində çat olarsa və gəmi su keçirməyə başlasa, bu sahədəki su keçirməyən bölmələr bağlanır və su yalnız yarığın yerləşdiyi bölmədə saxlanılır. Bu yolla suyun bir və ya bir neçə bölmədə tutaraq suyun gəminin digər hissələrinə keçməsi dayandırır və gəminin batmasının qarşısını alır. Qısaca su keçirməyən bölmə budur. Buna görə də Titanik istehsal edən mühəndislər nə olursa olsun bu gəmini batırıla bilməz dedilər. İndi gəlin hamımızın bildiyi o məşhur senariyə keçək. Titanik Atlantik okeanın üzərindən tam sürətlə səyahətinə davam edərkən dumanın içində qəflətən iceberg peyda olur. Iceberglə toqquşmamaq üçün kapitan gəmini sola doğru çəkir. Lakin bu hərəkət Titanikin icebergə dəyməsinə mane ola bilmədi. Toqquşmadan sonra gəminin ön tərəfi su almağa başladı. İndi hamımız nə baş verdiyini bilirik. Ancaq əsl hadisə buradan başlayır. Toqquşmadan sonra kapitanın əmri ilə gəminin ön hissəsindəki su keçirməyən bölmələr dərhal bağlanır. Məhz bu qərar fəlakətin əsl başlanğıc nöqtəsini təşkil edir. Gəminin kapitanı kupeləri bağladıqdan sonra o Titaniklə birgə batmayacağına o qədər əmin idi ki, gəmini su bassa da həyəcan siqnalı vermədi və çox təmkinlə qarşıladı. Ancaq bu boş güvən çoxlu insanın ölümünə və ən böyük dəniz fəlakətinə səbəb olacaqdı. Məhz gəmi rəhbərliyi su keçirməyən kupeləri bağladıqları üçün təxminən 1 saat ərzində ciddi problem yoxmuş kimi davranırdı. Amma bu 1 saat ərzində gəminin qabağında yığılan su gəmiyə bərabər paylanmadığı üçün gəminin ön hissəsinə ağırlıq çökür. Gəminin arxa hissəsi havaya qalxmağa başlayır. Bu vaxtdan sonra təcili həyəcan siqnalı verilir. Başda qadınlar və uşaqlar olmaqla xilasedici qayıqlar vasitəsilə suya buraxılır. Lakin müəyyən müddətdən sonra gəminin su keçirməyən bölmələri su ilə dolur və gəminin arxa hissəsi havaya qalxır. Bu yükə tab gətirə bilməyən gəmi ortadan ikiyə ayrılır. Gəmidən ayrılan parçalar insanların üzərinə düşür və nəticədə bir çox insan həyatını itirir. Suya düşən insanlar isə -2 dərəcədə Atlantik okeanın sularında 10 dəqiqədən az bir müddətdə hipotermiyadan ölürlər. Yəni çoxlarının düşündüyü kimi boğularaq və ya balıqlara yem olaraq yox, bədən istiliyinin çox qısa bir müddətdə həddindən artıq düşməsi nəticəsində ölürlər. Titanik cəmi 2 saat 40 dəqiqə ərzində batır. Qəzadan dərhal sonra aparılan araşdırmalara görə gəmiyə daxil olan su bərabər paylansaydı, gəmi təxminən 10 saat ərzində batacaqdı. Başqa yaranan problem isə gəmidə yetərincə xilasedici qayıqların olmaması idi. Xilasedici qayıqlarının az olmasının əsas səbəbi isə gəminin görünüşünü pozması idi. Gəmi batdıqdan 4 saat sonra xilasedici gəmilər gəlir, amma çox gec olur, çünki insanların əksəriyyəti suda donmuşdu. Ümumilikdə 2224 insandan 1514'ü həyatını itirir. Bu dəhşətli hadisə 1912-ci il aprelin 15-də baş vermişdi. Videonu buraya qədər izlədinizsə sizə təşəkkürlərimi bildirirəm. Videonu bəyənməyi və kanala abunə olmağı unutmayın.